2026 mətbəx trendləri artıq formalaşır. Gəlin əsas istiqamətlərə baxaq. Minimalizm artıq ikinci plana keçir. Onun yerini maksimalizm tutur. Daha ifadəli, daha mürəkkəb fasadlar, detallı və tekstura ilə. Aksentli daş artıq çox dəbdədir. Daha iri damarlar, cəlb edici rənglər, daha canlı teksturalar dizaynda əsas vurğu nöqtəsidir. Mis və qızıl artıq əvvəlki qədər populyar deyil. İndi daha çox soyuq tonlu polad seçilir. Bu da dizayna daha premium görüntü bəxş edir. Havadaymış kimi duran mətbəx yüngül və açıq görüntü yaradır, interyerdə lüks toxunuş bəxş edir və ən əsası dolabların altını silmək çox rahat olur. Mat texnika premium kateqoriyasına aid edilir, daha statuslu görsənir və 2026-cı ilin ən trend seçimi hesab olunur. Əgər siz 2026 trendlərinə uyğun mətbəx mebeli axtarırsınızsa, Team4U sizin mükəmməl tərəfdaşınızdır.